Verilişi hazırlayanda bir anlıq düşündüm. Aqil Abbası necə təqdim edim? Xeyirxah adam, publisist Rəşad Məcidin dediyi kimi unikal insan, yoxsa... Atama oxşasaydım, mən çox böyük adam olardım. Və çox, daha çox inkişaf edirdim. Mənim atam bir qəribə bir adamlıq oydu ki, mənim atam rəhmət yerində 45 yaşım var. Mən atamı gülən görmədim həyatda. Atam işki işməzdi, şərab filan da. Ağdamda nə də Ağzəbədə də dünən olduğunuzda doğuldum Ağzəbədəki bayat kəndində həyətimizə bir qram işki girməyib həyətimizə qoymayıb həddindən böyük ziyalıydı mənim atam Nizami əsərlərini farsça oxuyurdu Quranı əzbər bilirdi yani belə Sonra bütün böyük mütaliəsi vardı. Aqil Abbas hər şeydən əvvəl sadə, səmimi, xeyirxah biridir. Onunla hər şey haqda, ədəbiyyatdan, incəsənətdən, həyatdan, insanlardan danışmaq mümkündür. Aqil Abbas zövqli insandır. Maraqlı söhbətlərə sahib olan yazıçı hər şeydən əvvəl vətənpərvər biridir. Ağdamda olduğumuz zaman onun hər addımda vətəndən, torpaqdan danışması, məcburi köçkün düşmüş insanların evlərinə gedib onları ziyarət eləməsi bunun bariz nümunəsidir. Ağsaçlı, emosional, sözlü Söhbətlə Aqil Abbas öz həyat hekayəsinin ən maraqlı məqamlarını bizimlə bölüşməyə çalışdı. Aqil Abbas 1953-cü il aprel ayının 1-də Ağcabədi rayonunun Kölalı kəndində dünyaya göz açıb. 1955-ci ildə 2 yaşında olarkən ailəsi ilə birlikdə Ağdama köçüb. Ağdam bir saylı orta məktəbini bitirdikdən sonra Azərbaycan Dövlət İnstitutunun Filologiya Fakültəsində təhsilini davam etdirib. Əmək fəaliyyətinə Ağs rayonundakı internat məktəbində müəllim kimi başlayıb. Elm və Həyat jurnalında fotomüxbir, şöbə müdiri, Sovet kəndi qəzetinin xüsusi müxbir işləyib. Bədii yaradıcılığa 1970-ci ildən başlasa da ilk Bu hekayəsi Şirinlik 1976-cı ildə Ədəbiyyat və İncəsənət qəzetində dərc olunub. Bunun ardınca 1977-ci ildə Şəbədə Nazim hekayəsi Ulduz və Azərbaycan jurnallarında işıq üzü görüb. Həmin dövrdə mətbuatda müntəzəm çıxışlar edir. Aqil Abbas Azərbaycan Respublikası Milli Məclisinin deputatı, Azərbaycanın əməkdar jurnalisti, 1986-cı ildən Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycan Komsomol mükafatı laureatı, Azərbaycan Jurnalistlər Birliyinin Qızıl Qələm mükafatı laureatı, eləcə də Məmməd Araz adına Ədəbi Mükafat Laureatı, Dan Ulduzu, Yaddaş və Zeynalabdin Tağıyev mükafatları laureatıdır. Onun Evləri Köndələn Yar, Ən Xoşbəxt Adam, Batman Qılıncı romanı, Çadırda Üzeyir Hacıbəyev Doğula Bilməz, Dolu Kimi romanları məşhur əsərlərindəndir. Aqil Abbas ailəlidir, iki övladı var. Aqil də onda işləyirdi, düz jurnalistika fakültəsi yerləşirdi o vaxt ki, Kaminist, indiki İstiqlal küçəsində, Əli Almalar Fondunun arxasındakı binada. Aqil də orada üzbəüz doktor döngəsində elm və həyat jurnalında işləyirdi. Və Aqil ilə deməli, o orada tanış olduq. Mənim haqqımda dedilər, mən çıxdım, tanış oldum. Sonra növbəti dəfə Aqili artıq çayxanada gördüm və biraz baxdım. Sonra hətta ona yaxınlaşmaq üçün deməli stolun çayın pulunu da ödədim və gəldim, görüşdüm Aqillə və ondan bəri təxminən 83-cü ildən 30 ildən çoxdur ki, biz Aqil Abbasla bir yerdəyik. Daşqınçılıq illərində biz bax bu gəldiyiniz qəsəbənin sakinləri ilə 15 ilə yaxın Ağcabədi Türk Qızılay Çadır şəhərcində yaşamış. Daima bizə baş çəkib. Sakinlərlə gəlib, mehriban görüşüb, damır oynayıb, çay içib. Sonra müharibənin o gedişində bizim batalyonumuz vardı, İmarət, rəhmətli Fred Asim batalyonu. Elə bir həftə olmayıb ki, Aqil müəllim bizə baş çəkməyə, yanımıza gəlməyə. Ondan əlindən nə keçib gətirib o döyüşçülərə paylayıb.
geyimi, geyim kimi, ne bileyim, yemeği, elinden geleni esirgemiyor, heç bir vaxt. İlk əvvəl yolumuz Aqil Abbasın doğulduğu Ağcabəddən düşdü. Ağcabəddə Aqil müəllimin ilk baş çəkdiyi yer kitabxana oldu. Kənd kitabxanası. Bir yazıçı üçün doğulduğu kənddə olan kitabxana ona hər şeydən doğmadı. Tez-tez baş çəkdiyi, kitablarla təmin etdiyi bu kənd kitabxanasından yazıçı ürək dolusu danışdı. Buranın əvvəli kitabların bağışlanmasına dövlət müəssisəsi deyil. Əvvəlin kitabxana yarandı. Onu məndən mən 1000 kitab Rəşad Məzid bağışlamışdım, 800-dən elə yaranmışdı. Sonra dövlət balansına götürdü, işçiləri var, filanı var. Dövlət yeni kitablarla buranı təmin edir və artıq dövlətin hesabına. Qədiliyim, yazılım Məhəmməd Füzuli 1494-cü ildə Bayat ilindən Günəş kimi doğdu. Orada bir şeye dikkat edin, orada nə çatmır? Ölüm tarixi, elə mi? Bütün her şeydə ölüm. Ben niyə yoxdur ölüm tarixi? Çünki ölmədi. Günəş kimi doğdu. Ha var Günəş sönəcək, Məhəmməd Füzuli də onda sönə bilər. Ona görə Məhəmməd Füzulinin ölüm tarixi orada yazılmayıbdır. Bu da bir yenilik. Biz onu yazmadık. Aqilin İlməyə jurnalında işləyəndə romanlar yazırdı. O vaxtda indiki kimi indi notebooklar falan yox idi də əl yazması ilə yazırdı və Aqil bizim gözümüzün qabağında Batman Qılınc romanını yazırdı. Batman Qılınc romanı da Məhəmməd bəy Cavanşirdən, Qacardan bəhs eləyən Qarabağ tarixi ilə bağlı bir əsər idi. Biz də hərdən zarafat eləyirdik. Otaqda deməli bizim otaqda otururdu Rafiq, Binnət Süleyman və Aqil baxırdı bu Binnət Süleymanın üzünə, baxırdı Rafiqin üzünə, fikrə gedirdi və əsər yazırdı. Sonralar biz deyirdik ki, Aqilin qəhrəmanları bunlara oxşayacaq, Binnət Süleymana, Rafiqə oxşayacaq. Ümumiyyətlə, Aqil müəllim həmişə bizlərə dayaq olub, həmişə bizi kömək eləyib. Həmişə də bir nömrəli məsələmiz Qarabağ məsələsi, Qarabağ dərdindən danışır, həmişə vətən haqqında, xalq haqqında. Adam var, öz evi üçün yaşayır, amma Aqil müəllim el üçün yaşayan adamlardandır. Bu mənim babam Kərbəla Muxtarın evidir, həyətidir. Ata babamdan gedir söhbət. Onun həyətidir və burada bir altı otaqlı bir kərpic evi var idi. O vaxt evləri kərpicdən tikirdilər. Evi vardı və indi burada dedim ocaqda əmim oğlu Dilafət qalır. Babu o otaqda doğmuşam. Babu otaqda doğmuşam, balaca otaqda. Mənim nənəm 67-ci ildə rəhmət edib. 67-ci ilə qədər həyətdən nökəri də olub, qulluqçusu da. Nökər onun çöl işlərinə baxıb, odununu, pulanını, qulluqçu da ev işlərinə baxıb. Hə, bu balaca otaqda doğulmuşam. Neçə uşaq böyüyüb bu otaqda? Bu otaqda 7. Amma bu otağın qabağında bir dənə də belə otaq vardı. Ona aynəbət deyirdik biz. Hansıca xatırlayırsınız bu evdə? Nəyə düzələşir anamız haqqında bu evdə? Anam valla, həmən bax, biz anam hələ burada demirəm 7 uşaqda olub, 8-ci nağlıqda. Anamın deməli, həmən vaxtlar biz burada yaşamaq, anam çox ağır xəstələndi. Uzun müddət anam elə xəstəxanalarda uzun müddət müalicə oldu, sonra Allah şükür sağaldı, xəstələndi. Yəni, burada valla hamımız bir ailə idi, tə burada mən əmin. Necə xanım olubanırız? Xanım xatın bir gözəl, nə bilmir, xanım xatın qadanıdır. 51 yaşından onu rəhmət edir. Cavan rəhmət edir. Gördü, kitablarımı gördü, nə gördü? 87-ci ildə rəhmət edir. Artı mən kitablarım çıxmışdı, vəzifə düşdürdüm, falan işdirdim. Təbii ki, gördü. Mənim anam çox qəribə, oxuyub yazmağı bilmirdi. Amma sonra məlum oldu ki, mənim anam birinci sinifdə, orta məktəbə gedəndə
Bütün dəftərlərim onun üçün qədər sağlayıb. Riyaziyyat dəftərində, həndəsə dəftərində, fizikadə. Hamısını, məsələn, ikinci dəfə çəkmişim, yox sağlayırmış, üç çəkəcəndə yox sağlayırmış. Bütün nə dəftərim vardı, onun üçün qutaranda maddə dedi ki, buyur. Hamısını saxlamışmış, bir sandıqdan çox dəftər. Mənim dəftərlərimi saxlayırmış. Atmayın. O bir ləncini atın, mənimkini atın. İndi böyük oğlu olmuşam. Yəni, həm də mən biraz əla çox oldum. Ya, bilmirəm. Mənim dəftərlərimi hamısını saxlamışdım. Sonra Ağdamda yandı. Bizim Ağdamdakı ev yananda. Təbii ki, mənim kitabxanam da yandı. Atamın da kitabxanası yandı. O cümlədən həmən o anamın mənim üçün. O, hamısını mən də xatirə kimi saxlayırdım. Söhbət ondan getmiş ki, sən evin olsun, işin olsun, şöhrətin olsun. Bunlar hələ hər şey deməkdir, nə bilim, sən tanısınlar, məşhur yaxşı olasan. Ya sən hamı sevsin. Bunlar hələ hər şey deməkdir. Çünki elitirdiyin elə şeylər var ki, kaş nə yaxşı olaydım, nə bilim, nə belə məşhur olaydım. Nə bilim, amma kaş evimizdə olaydım, təhmən yox, kaş camat. Evində işin dolu idi. 1 milyon adam çöldə olmayıdı, qaşqın olmayıdı. Aqil Abbasın təhsil aldığı, baş çəkdiyi məktəbdə çox maraqlı məqam diqqətimizi çəkdi. İndi burada bir şey görüm, deyim sizə, bunu mən saxlatmışam yeni məktəb tikiləndə də düzdür. İndi zəngdən deyək ki, istifadə olunur. Bu məktəbdə zəngdən istifadə olunmur. Elektron zəngdən istifadə olunmur. Deyəcəm. Və onu 60-cı ildə bu məktəbə dərsə gələndə mən onu çiyinlərinə alıb məni ondan birinci sinifə girəndə zəngi çalmışam və hamım dərsə girib. Həmən zəngdə durur. Həmən o zınqrovlu durur və bu yində o adət ənənə gözlənilir və bax, bundan cəmatı dərsə çağırırlar. Bu həmən baba bu, burada 1954-cü ildən açılıb, məktəb açılandan. Bu dəqiqədə zəng burunla vurulur və bu adət ənənəni saxlayıblar. Və bu mənə doğmadı ki, mən bunu ilk dəfə çalmışam 60-cı ildə. Mənə doğmadı, hə. Bildiniz? Hə. Bu, yəni bu, o vaxtdan, bu tut ağacı deyil, o vaxtın ağacıdır. Yəni qədim ağacdır. Uşaqlığı da elə bax indiki kimi ağıllı uşaq olub. Yəni bir elə bir dəcəllik olmayıb Aqil müəllimin. Dərs oxuyan məktəbdə yaxşı çalışır. İdmana böyük marağı olub. Şahmata, ondan bədii qiraətə. Hiss edirəm ki, Aqilin içində arzularından da biri olub ki, məsələn, kitara çalmaq, musiqiçi olmaq. Hətta oxumaq və gözəl səs olmaq, amma indi tale də istedadı hər tərəfli vermir insana. Aqilə yazıçılıq qabiliyyəti verib, amma musiqi qabiliyyəti, gözəl səs verməyib. Aqil, məsələn, kitarada indi hələ də elə o vaxt bağışladığım kitaranda neçə illər deyirdi ki, bir neçə yerdə də demişdi ki, çalıram, amma mükəmməl öyrənə bilməmiş. Mən atamı daha çox yaxın idim. Yəni, atam da elə ailədə 8 uşaqdır, atam da mən öbür uşaqlardan yaxın idim. Mən ona öbür uşaqlardan yaxın idim. Çünki biz ikimiz də, öbürlər də, hamısı ali təhsil içində mənim, nə bilim, deyək, qardaşım biri polkovnik leytenantdır, bir bacım elmlər namizədidir. Hamısı ali təhsilli adamlardırlar müxtəlif şeydir. Sadəcə olaraq, biri var onların ali təhsili, biri var ziyalılıq başqa şeydir, hər diplom olan ali təhsili, ziyalıdır. Bildiniz mi? Yani atamın öz dolları uşağıdırlar. Benden 10 yaş balazadır. Evin büyüğüydüm, atam benden söhbəti tuturdu.
gələndə gəlirəm və həmişə hesabat verirəm ürəyimdə ki, atam məndən incikdi, yoxsa günahlarımı fikirləşirəm ki, keçən dəfə gələnə nə qədər günah eləmişəm. Yəni ki, məni bağışlayar, yoxsa həmişə belə bir his keçirdirəm. Çox güman ki, heç bağışlamırdı. Görünür günahlarım çox. Mənim saçım 1988-89'da sürət ağarmağa başladı. Şəkillərə baxarsınız, 90-91'də mənim saçım budur. Tam ondan sonra ağarmaq qutarıb. Yəni ki, həyatda yaşadığınız nələri səbəb? Təbii ki, onun təsiri var. Mənim nətər yəni, həyatda gördüklərinin təsiri var, əsəbin təsiri var, ölüm qanın təsiri var, müharibənin təsiri var. Mən indi hamı qıraqdan baxan deyir, bu nə xoşbəxtədir. Mənim çəkdiyim özümün bildiyim var. O məşhur adamında daha böyük dərdi olur da, daha böyük ağrılar olur. İndi durub pafosla danışmaq istəmirəm, vətən, millət, Sakarya. Amma hər halda bunların da təsiri var. Əsas 90-91'də belə saçım var. Darüz Öşəyəm bir yaxşı söz var, deyir Aqil Abbas, deyir, anadan ağ saç doğulub, amma deyəsən son zaman saçı qaralmağa başlayıb. Aqil Abbas çalışdığı qədəriylə bizə öz yurdundan ən maraqlı, ona doğma olan məkanları göstərməyə çalışdı. Növbəti məkansa Həmdə xanımın ev muzeyi idi. Bura Ağcabədi rayonunun Kəhrizli kəndidir. Əhməd bəy Cavanşirin mülküdür, Pənaxanın nəticəsi, Məmməd bəy Cavanşirin nəvəsi mülküdür və Həmidə xanımın atası da Əhməd bəy Cavanşir. Həmidə Cavanşir, yəqin Həmidə xanım Cavanşir böyük bir ziyalı olubdur, xeyirxah bir insan olubdur və həm də Cəlil Məmmədquluzadənin, Mirzə Cəlilin həyat yoldaşıdır. Uzun illər bax bu evdə yaşayıblar. İndi bura muzeydir. Onların xatirə muzeydir. Və Mirzə Cəlil ilə Həmidə xanımla bağlı burada çox qiymətli əşyalar var. Və uzun illər burada yaşayıblar. Mirzə Cəlil də burada yaşayıb. Hətta Mirzə Cəlilin qardaşı Səttarxan hərəkatında iştirak edilən qardaş orada komandir olub. O ağır xəstələnəndə ona Qarabağ havası məsləhəti olub. Gəlib, o da burada yaşayır. Və elə burada da rəhmətə gedib, elə məzarı da Həmidə xanımın, atası Əhməd bəy Cavanşirin və Həmidə xanımın qardaşının məzarının yanındadır. Cəlil Məmmədquluzadənin qardaşının qəbri də buradadır. Böyük bir muzeydir. Üstündə oturduğum qaya parçası var, ha. Gör, ha, vaxtinə onun üstə kim oturub? Əhməd bəy Cavanşir oturub. Mirzə Cəlil oturub. Həmidə xanım oturub. Bura gələn qonaqlar da indi soran demirəm. Bu daşın bir özəlliyi var ki, heç kəs bunun sirrini də aça bilmir. Bax, avqust ayıdı, sindi sentyabrdır. Avqustun qora bişirən ay deyirlər də, 50 dərəcə isti var o birdən Ağcabədində. Bu daşın üstündə oturanda buz kimi olur bədənim. Elə bil ki, böyrünə kondisioner qoyublar. Göydən nə qədər isti olur olsun. İndi kim inanırsa gəlib otura bilər. Xatirələr çoxdur. Məsələn, o vaxt Ağdamda bir yerdə çox ova getmişik. Balıq tutma. Ağıl müəllim Bakıda yaşayırdı. Tez-tez Ağdama gələndə demişə görüşmüşük. Çox gəzməyə getmişik, ova getmişik. Balıq tutmağa getmişik. Müəllimi demək olar ki, 30 ilə qədər yaxın, amma 20 ildən artıqdır ki, yaxından tanıyırıq. Bu köçkün həyatı yaşayanla müəllim işləyib, seçilməmişdi onda. 94-cü ildən o Türk sadırı
qurulandan dövründə müəllim həmişə bizlərlə bir yerdə olub, həmişə bizlərə dayaq olub, həmişə bizlə həm söhbət olub. Aqil bugün bütün ölkədə çox məşhurdur. Məsələn, biz deymişik ki, yazıçılar Səməd Vurğun, digər bizim yazıçılarımız məşhur olub, xalq içində olub. Aqil də daim xalqın içərisindədir. Və axırıncı yazıda mən yazmışdım ki, Aqillə Qarabağa getmək zövqdür. Uşaqdan böyüyə Aqili hamı tanıyır. Məsələn, mən o yazıda da yazmışdım ki, Aqil düşür, çayxanada oturan bütün adamların hamısıyla görüşür, qucaqlaşıb öpüşür. Bu tərəfdən də gedir rayonun rəhbərləri ilə bir yerdə oturur, eləyir. Aqil bir adamın bir xahişi olan kimi, Aqilə necə çatdırır, o rayonun icra başçısına nə deyir, heç kimin də heç xəbəri olmur. Ağdamda şəhid olanların tam olmayan siyasi var. Yəni hələ gedir, görürsünüz. Yazıla-yazıla gedir, hələ bu uzanacaq. Yəni təxminən Ağdamda 5500-dən çox şəhid var. Amma bunlar hamısı Ağdamlı deyillər. Bəzən belə deyillər. Bunlar yəni Lənkərandan gəlib, Qazaxdan gəlib, Gəncədən gəlib, Naxçıvandan gəlib, Qubadan, Azərbaycanın müxtəlif yerlərindən, Bakıdan gəlib. Ağdamda vuruşub şəhid olublar. Mənim üçün dediyim bir söz var. Deyirəm ki, Ağdamlı bunlardılar, mən deyiləm. Çünki bunlar gəlib Ağdamda şəhid olublar. Halbuki özdə bunların hamısı könüllülərdilər, bu adamların. Könüllülərdilər, bunları bura məcbur gətirən olmuyor, zorla gətirən olmuyor. Könüllü gəliblə burada vuruşublar. Dolu romanı və filmi. Hər kəs tərəfindən rəğbət qazanan bu filmin çəkilişləri heç də asan olmayıb. Dediyinə görə, çəkilişlərdə şəxsən iştirak edən yazıçı bir daha yazdığı həmin anları yaşadı. Elə biz də Ağdamda olduğumuz vaxt Aqil müəllimlə Dolu filminin son kadrlarının çəkildiyi sərhəddə olduq. Ağdamın bir addımlığında ayağımızı torpağımıza basmağın mümkünsüzlüyü bizə bir daha vətən həsrətini yaşatdı və bizi kövrəltdi. Burada son çəkilən nöqtəsi, buradan da sonra da buradan da düz Ağdama, üzü Ağdama və ya bir daha deyirəm, buradan Ağdama təxminən 5 kilometr yoldur şəhərin mərkəzinə. O gördüyünüz o şalvanlar ki görüşü var, bax erməninin postu oradır, o ağaçlıqlar falanlar və onlar da çaşmışdı ki, bir belə adam ara gəlir. Bura minalanmış, buradan o tərəfə biraz minalanmış sahələr. Mən yəni burada çox çəkiliş apar bu arada istəyirəm. Əmi, ay əmi! Ora gedmə, orada erməni var. O gün dayandığın yerdə iki nəfər əskərimizi vurublar.
maraqlı, keşməkeşli həyat yolu keçən, özünün dediyi kimi müharibəni, şəhid olmuş dostlarını, həm vətənlərini görən, vətənə uğrunda əlindən gələni əsirgəməyən, sevgi, hörmət qazanan Aqil Abbas bugün həqiqətən də fəxir zirvəsindədir. Ürəyim sən kimi yaşamamış. Çətindir. Yəni birdən-birə dünyanın dəyişməyi, birdən-birə hər şeyin dağılmağı və yeni bir cəmiyyətin qurulmağı və müharibə, qan, qada, sənin doğulduğun torpaq düşmən altında, qəbirlərin düşmən altında, qapdağında, sənin pəhv söhbət məndən getmir, insanların illərlə çəkdiyi əziyyət məhv oldu, getdi falan. Ölüm, qan, sənin bütün dostların müharibədə şəhid olduğu,